Yüz minlerde uşağa internet ata oldu. Sevgi ve kaygı sağlamlığın temelidir mi? Rob Kinney sosyal şebeke açıp atası olmayan oğlan uşaqlarına sadə məişət təlimatları öyrətmək qərarına gəlir. Sosyal şebeke kanalının adı Ata Necə Edim adlanır. Rob çektiği videolarda əl üzüyandan su axıdan da necə təmir eləmək lazım olduğunu, köynək ütüləməyi, maşının təkərini dəyişməyi, üz qırxmağı, qalstuq bağlamağı və hətta beyzbol oynamağı da öyrədir. Video çarxların sonunda Rob, hər qayğıkeş ata kimi səninlə fəxr edirəm, oğul, deyir. Rob bu səhifəni açmağın səbəbini belə izah edir. Nə vaxtsa mən də atasız qaldım və mənə bunları öyrədən heç kəs olmadı. Yaşamaq üçün vacib olan bu bilikləri əziyyətlə və təcrübə ilə qazandım. Bu səhifə ilə atasız oğlanlara, onlara mütləq lazım olacaq bilikləri daha asan və tez üsulla öyrədirəm. Rob Kinney'in hazırda 400 minə yaxın izləyicisi var. Atasız oğullar şəhərlərdə Rob'un bu qayğısına görə ona minlərlə təşəkkür komentləri yazır. Tənha analar isə bu səhifə sayəsində oğullarının daha gümrah əhvalda olduğunu və az xəstələndiklərini bildirirlər. Həqiqətən də sevgi və qayğı sağlamlığın təməlidirmi? Bəs siz necə düşünürsünüz?